Tanınmış simaların hər addımı gündəm olur. Onların evliliyi kimi boşanmalar da diqqət mərkəzinə düşür. Ötən dəfə şou biznesimizin boşanan xanımlarının siyahısını sizlər üçün hazırlamışdıq. Bu dəfə isə evlilikləri uğursuz olan bəylərin siyahısına nəzər salaq. Kanal Show boşanan kişi məşhurları təqdim edir. Xalq artisti Faiq Ağayev bir dəfə ailə həyatı qurub, lakin daha sonra ayrılıb. Əməkdar artist Cabir İmanov Ayla Aslanova adlı həyat yoldaşından ayrılıb. Onların evliliyindən iki övladı var. Aktyor daha sonra ikinci dəfə ailə həyatı qurub. Müğənni Rəvan Qarayev isə iki dəfə ailə qurub. Amma onun hər iki evliliyi də uğursuz olub. Rapçi Orxan Zeynallı da Ülviyə Məmmədova adlı xanımla ailə qurub və ayrılıb. Müğənni Elton Hüseyin Əliyev və prodüser Toma cütlüyü boşananlar sırasındadır. Həmçinin məşhur müğənni Zamiq Hüseynov da həyat yoldaşından ayrılıb. Aktyor Elvin Ağayevin də birinci evliliyi uğursuz olsa da, o ikinci dəfə yenidən ailə həyatı qurub. Qurt kimi tanınan reper Fərid İmanovun da birinci evliliyi uğursuz olub. Müğənni Yaşar Cəlilov da həyat yoldaşından ayrılıb.